Zabratdan bir xəbərimiz var. Zabratda qonşular bir-birləri ilə yola getmirlər. Biri digərinin yolu kəsməkdə, digəri isə həyətindəki tikintini söktürmək istəməkdə günahlandırır. Dava uzun müddətki davam edir. Bu mübahisənin yaranmasına səbəb nədir? Çəkdik. Evin pisli sat qurtar, qonşun pisli köç qurtar. Amma iki qonşu evlərinin nə sata bilirlər, nə də birbiri ilə yola gedirlər. Qonşu qonşuya qənim kəsildi. Sabunçu rayonu Zabrat qəsəbəsi Oktyabr 65 ünvanında yaşayan Tamilla Sultanova, yəni bu mənzildə yaşayan xanım, onunla üzbəyüz qalan bu mənzildə yaşayan Qədir adlı şəxsdən şikayətçidir. Belə ki, xanım deyir ki, Qədir ona gün verib işıq vermir. Onu təhqir edir və hətta bir neçə dəfə əl qaldırıb. Tamilla Sultanova 2007-ci ildən söz gedən ünvanda yaşayır. Deyir ki, biz bura köçəndə qonşum Qədir burada yaşayırdı. Elə o vaxtdan aralarında hər gün mübahisələrin olduğunu deyir. Tamilla xanım iddia edir ki, evlərinə gələn yolu qonşusu Qədir zəbt edib. Orada divan, kreslo, masa qoyur. Həmçinin qapının qarşısına yığdığı qablar hərəkətə mane olur. Bax, səhər çıxmışam mən, sonra baxışdı mən sürdü bura. Çıxıram, məni izləyir, baxır kimlə danışıram, kim yox. Yalan belə sözdə deyir, kişiləri bura görürüm. Vallahi mən 15 ay almışam, heç kim mənə deməz, mən kimsə görüblər məni. Deyir, kişilər evə gəlirlər, şər atır. Çıxırım orada qapını atırır, tüpürür. Butulka ilə vuranda polisə dedim, bu dəfə butulka ilə vurdum. Sabah da deyirəm, bıçaqla məni vursa, kim cavab verəcək? Söyür, qışqırır, hər gün saat 7-dən başlayır qışqırmağa, sataşır, yəni əxlaqsız sözlər deyir, istəyir bizimkilər onu vursun. Şikayət olunan qonşu Qədir Məhərrəmovla görüşüb məsələyə aydınlıq gətirməyə çalışdıq. O deyilənləri təqsib etdi. Qonşusunun onunla ədavətinin olduğunu dedi. Buna səbəb kimi isə sonradan evinin qarşısında tikdirdiyi sanitar qovşağı göstərdi. Bunlar çağırdı, bəri çağırdılar ki, sənin bu qapın buradan çıxsın, bu hamam sökülsün, o qədərlər əzilsin, hər gün, günün bir-iki günə də polislərimiz buradadır. Bu adam deyir, mən səni şərriyərəm, gəl məni vur. Mən dedim, mən səni vurmaram. And olsun Allaha, Allahları bilsin, özləri bilsin. Onlara qüvvətli deymişəm, bura ustur qoymuşam. Ustur qoymuşam. Siz də oturun, mən də oturum xanım. Nə istəyir, köməklik deyirəm. Allah mənə qənim olsun, bir səhv deyirəmsə, o göydə Allaha and içirəm. 71 saylı mənzil kommunal istismar sahəsindən bildirdilər ki, hər iki qonşu illərdir ki, bir-biri ilə yola getmir. Bunların yaşadığı mənzillər ümumi həyət tipli olduğundan hər iki mənzilin qapısı bir həyət asılır və mənzillər bir-birinə bitişikdir. Ona görə neçə illərdir ki, bunlar bir-biri ilə yola getmirlər. Yəni biri digərindən şikayət eləyir, biri deyir o qapını möhkəm sıxdı, digəri deyir o qabları yığdı oraya, yəni su axıtdı mənim qapının ağzına. Yəni belə bir-biri ilə yola getmirlər, bir-birindən şikayət edir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Lumi İsrafili bildirdi ki, vətəndaşın müraciəti ilə bağlı o ərazi polis orqanına dəvət olunub, izahatı alınıb, araşdırma aparılır.